Добрый вечер. Продолжаю работу по обеспечению выполнения положений трехстороннего соглашения. Üç tərəfli bəyanata uyğun fəaliyyətimiz çərçivəsində bu gün Bakıya şəxsən özüm iki rayonun mina xəritələrini verdim. Bu xəritələr erməni birlikləri tərəfindən Dağlıq Qarabağda keçmiş konflikt zamanı bastırılmışdı. Öz növbəsində Azərbaycan 15 erməni hərbiçini azad etdi və onlar Rusiya sülh məramlılarının təyyarəsi ilə İrəvana çatdırıldı. Bu sözləri Qarabağdakı Rusiya sülh məramlılarının komandanı General-Leytinant Rüstəm Muradov deyib. O bildirib ki, Rusiya tərəfi gələcəkdə də üç tərəfli bəyanatdan irəli gələn öhdəlikləri yerinə yetirməyə davam edəcək. Qeyd edək ki, ötən gün Ermənistan, Füzuli və Zəngilanda bastırılan 92 min tank və piyada əleyhinə mina xəritələrini Azərbaycana təhvil verib. Əvəzində isə 15 erməni terrorçu geri qaytarılıb. Qaytarılanlardan 12-si barədə 2 gün öncə Ağır Cinayətlər Məhkəməsində sərhəd pozuntusu ittihamı ilə 6 ay müddətinə həbs cəzası verilmişdi.